Deməli buradan bunu götürürük. Qızlar baxırsınız. Quşu belə vururuq. Bura kimi hələ tərbiyəli qızdır. Bak kız birinci böyle pozulur. Bura kimi gəlir, gəlir. Birinci oğlan, ikinci oğlan. Atır gedir üçüncü oğlan, atır gedir dördüncü oğlan. Burada uca həyatdan bezirdir cəhənnəm. Hansı alar alar. Kuruqda dayandı. Hansı alar alara gələndə canım. Burada uca kız uca, keçib də uca dayda sərhədləri keçib. Bura uca gələndə başlayır ev yıxmağa. Ev yıxmaqda yəni uca evli kişilərə dadanmağa. Uca məcburdur, başa düşdüm, subay oğlan almır, məcburdur evli kişilərə. Uca bu çəpəri belə dönəndə, bacımız qurban, bu quşu ki belə uzatdıq. Uzadıb buradan belə çəpəri qalınlaşdırıb. Bak görürsən, iki, bir, iki. Həyat da bundan ibarətdir. Bu onun arvadıdır, bu da gəzdiyi qızdır. Ortası da ailəyə düşən qara mərmər. Yəni mollanın elədiyi ev yıxan mərmər. Gördünüz? Ama bütünlükdə nə gedir? Həmin o ev yıxan qız gedir. Qazanan ev dağdan olur. Gördünüz? Bu quşu belə çəkib bacımız. Yaxşıdır, super izahdır. Bəli, bacı qurban. Makyajla belə bir izah görmüşsünüz, görməyəcəksiniz, çox da görməmişsiniz. Gördünüz? Yəni qız birinci gəlir, gəlir. Yəni qızların bu vəziyyətə gəlib çatmağının səbəbi ay səni alacağam, ay səni aparacağam, ay səni evimin dirəyi eləyəcəm, ay səni nə bilim evimin dümbələyi eləyəcəm, mələyi eləyəcəm, uşaqlarımın maması eləyəcəm, anamın çoçyası eləyəcəm. Deyə ümid verə-verə axırda almadız qoşandılar evli oğlanlara. Bu subay oğlanlar bu qızları aldatmayıb alsaydınız bu evlilərdən qılazalarını çəkərdilər. Ev dağıtmazdılar. Gördünüz, belə çəkmişəm. Eyni ilə də yenə eyni şey. Panimayış, Yusif, çox sağ ol. Yəni, xayiş eləm, bu qızlara ümid verən oğlanlar. Həkimə getməyəcəm. Ümid verib atan oğlancıqlar, kişiciklər. Zəhmət olmasa, ümidi verəndə biraz havaya az basın. Çünki oksigeni çox bıraxırsınız, virus yayılır. Yəni, Osman da başa düşürsünüz. Daha yəni...